Ged gələcək, ged gələcək, ged gələcək deyə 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 2 ildən çoxdur ki, bu ev belə bir vəziyyətdədir. Dəfələrlə iclaslarda olmuşam. Şamaxı rayon sakini Əhədov sahib 2 il əvvəl Şamaxıda baş vermiş zəlzələ nəticəsində evinin qəzalı vəziyyətə düşdüyünü, bununla bağlı dövlət orqanlarına müraciət etsə də heç bir nəticəsinin olmadığını deyir. Mən Əhədov sahib Səmir oğlu Su Şamaxı rayonuna müraciət edirəm ki, mən evlə bağlı evimə baxasınız. Mən zəlzələ olan gündən bəri, haradasa 2 ildir zəlzələ olur. O gündən bəri gedirəm icraya, qəbula. Ona baxmayaraq, elə ged gələcək deyə yerdə 2 ildən çoxdur ki, deyib belə bir vəziyyətdədir. Dəfələrlə iclaslarda olmuşam. Hətta prezidentimizə də məktub yazmışam, ondan da bir cavab gəlmişdi. Onun cavabına baxmayaraq, orada deyirlər, hələ belə, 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 elə o da qaldı, ona da gəlmədilər. Gözlə görüldüyü kimi, deyir, uşaqlar burada yatır bağlıcaqlar. Evdə belə qəzalı vəziyyətdədir, hər an aşa bilər. Hətta baxın, hörcü 10 santı aralanıb. Həmin bu 10 santıdır ki, divar getdiyinə görə, dik də divardan aralanıb. Həmin bu dikləri mən kəsib vurmuşam ki, evdən istisi çölə girməsin. O birisi evlərdə belə qəzalı vəziyyətdədir, amma burada törtüküntü olduğuna ora keçmək olmur. Sağ olun, təşəkkür edirəm.